Salam əziz şahidlər, xoş gördük sizləri Kurikulum TV kanalında. Bugün sizinlə yeni bir mövzuda funksiyalar və qrafika mövzunun 3-cü mövzunu həll edəcək. Testlərimizə keçməmişdən öncə kanalıma dəstək olmağı, abunə olmağı unutmayın. İndi isə test çalışmalarımıza keçək. Mövzumuzun da adı olacaq Y bərabərdir, modulda X. Y bərabərdir, kök altında X funksiyaları, onların qrafikləri və qrafiklərinin çevrilmələri. İlk öncə birinci suala keçək. Deməli, qrafik verilən funksiya hansıdır? Qrafik verilən funksiya. Funksiyamızın qrafiki bu şəkildə göstərilmişdir. Bir iki qaydanı biz təkrarlayaq, yadımıza salaq. Modul funksiyaların ümumi qaydası Y bərabərdir K vurulsun modulda X. Yəni K bəzən A anında verə bilər, K-nı göstərə bilərik. Y bərabərdir K vurulsun kök altında X plus M. Y bərabərdir K vurulsun X üstəgəl M üstəgəl N. Bu qayda funksiyaların təpə nöqtəsi və qrafikanın sürüşdürülməsi kvadratik funksiyalar kimidir. Yəni eyni tiplik, yəni kvadratik funksiyalar kimi ifadə olunacaq. İndi biz əvvəlcə funksiyamızın təpə nöqtəsini təyin edək. Təpə nöqtəsi təyin etmək üçün görək, deməli, M-miz hara sürüşüb? Deməli, sol tərəfə sürüşdüyünə görə M-miz olacaq 1. Deməli, X-miz 0 nöqtəsində verəndə 1 qiymətini alır, onda Y-miz 1-ə bərabərdir. Bir də X-miz 3 verəndə Y-miz alır, 2 qiymətini alır. Və s. bu şəkildə göstərə bilərək davamını yəni. Baxaq indi, funksiya ümumi yazaq, Y bərabərdir, K vurulsun X plus 1 şəklində göstərək. Deməli, K plus plus 1 net hardan gəldi? Çünki Y bərabərdir, K vurulsun X plus M-də M 1 idi. M-i yerinə 1 yazdıq, Y bərabərdir, K vurulsun X plus 1 oldu. Və sonra, X-ə 0 verəndə Y 1 alır, yəni 1 bərabərdir, K vurulsun 0 üstə gəl 1. Burada bərabərdir, 1 bərabərdir, K vurulsun 1-ə, 1 də bərabərdir, K vurulsun 1, K-mız olur, buradan 1. K-nı 1 tapdıq, deməli, K misalımız 1-dir. Onda K-nı yerinə 1 yazsaq, onda funksiyamız olacaq, Y bərabərdir, kök altında X plus 1. Yəni, M-mizdə 1 idi məlumdur. Və yaxud da burada X-ə 3 verəndə Y-də 2 alınacaq, yəni K-nı oradan 1 tapmış olacaq. Yəni, funksiyanın qrafiki bu funksiyanın qrafikidir. Yəni, Y bərabərdir, kök altında X plus 1. Qısa şəkildə də baxa bilərik. Yəni, sol tərəfə sürüşdüyünə görə M-miz mənfi olanda sol tərəfə. Yəni, bu qayda ilə həll elədik bunu. İkinci sual eyni tipli sualdır. Şəkildə hansı funksiyanın qrafiki təsvir olunmuşdur? Yenə də burada, deməli, M sağ tərəfdədir artıq burada. Onda M-miz olacaq 2. Yəni, sağ tərəfə sürüşdüyünə görə M mənfi 2 götürəcək burada. Funksiyanın qrafikini özəyən götürəndə M mənfi 2-dir. Yəni, sağ tərəfə sürüşəndə mənfi 2-dir, M qiymət mənfi 2-dir. Sonra, X 6 qiymət verəndə Y olur 2, bu qiymətləri nəzərə alır və sonra davamı hansı qiymətlər ala bilər, onu götürə bilər. Yatıraq funksiyanın yerinə yazaq qiymətlərimizi, görə funksiyamız hansı funksiyanın qrafikidir. Deməli, yazırıq burada 2 bərabərdir, K vurulsun kök altında, deməli, X-in qiyməti 6 idi, M-in də qiyməti yerinə yazmışdıq ki, 6 çıxı 2, 2 bərabər K vurulsun kök altında 4, kök altında 4-dən 2 çıxı 2, K bərabər 2, K olur 1. K-nı aparıb funksiyamızı yerinə yazsaq, burada Y bərabərdir, kök altında X minus 2. Yəni, bu funksiyanın qrafiki Y bərabərdir, kök altında X minus 2-nin qrafikidir. Yəni, qısa şəkildə bu formada tapmaq olar elə, birbaşa da variantlardan tapmaq olardı. Sadəcə burada mən K-nı da tapdım, M-i də tapdım. Yəni, həqiqətən göstərirəm ki, funksiyanın qrafikidir. Üçüncü suala baxaq. Fx bərabər kök altında x kvadratı üstə ya 4x plus 12 funksiyasının təyin oblastını tapın. Təyin oblastı, deməli, x-in ala biləcəyi qiymətlərdir. X-in ala biləcəyi qiymətlər o demək ki, kökün mənalı edən qiymətlər. Yəni, kökün altı 0 ala bilər və 0-dan böyük qiymətlər. Biz kökün altını 0-dan böyük bərabər götürürük, həll edirik. Deməli, mənfi x kvadratı üstə 4x plus 12 böyük bərabər 0-dan. Hər tərəfin də mənfi 1-ə bölüsü, həd və həd mənfi 1-ə bölüsü. Yolcu, x kvadratı çıx 4x, çıx 12. İşarəmiz əksinə təyişəcək işarəsin. Deməli, köklərimiz olacaq 6, yəni 0-ə çevirən qiymət 6 və mənfi 2. Ədəd oxu çəkə, intervallar üçün tətbiq ilə mənfi 2, 6. Özə 2 dolu götürəcək. Bizdən kiçik aralıqdır buradan soruşur. Kiçik aralığına görə mənfi 2, 6 parçasında olacaq qiymətlər. Beşinci, hansı funksiyanın qrafiki təsvir olunmuşdur? Deməli, bu bilirik ki, kökaltı funksiyanın qrafikidir. Biz özümüz də bu funksiyanın qrafikini də qura bilərik. Məsələn, bir dənə görsədək ki, məsəl X və Y açıq burada axıq. X-ə 0 verəndə Y olacaq 0. X-ə məsələn 1 verəndə Y-də olacaq 1 olacaq. X-ə 4 verəndə Y olacaq artıq 2. Məsələn, qiymətlərin gəl funksiyamızda qiymətləri yazaq yerinə. Məsələn, X-ə 0 verəndə olacaq 0. 1 verəndə olacaq 1.
1 verəndə 1. Sonra 4 verəndə x-a. 4 verəndə y olacaq artıq neçə? 4 verəndə olacaq 2. Təpə nöqtələrini qeyd edək burada. Və funksiyamızın keçirdi. Görür, həqiqətən başlanğıc nöqtədən keçdi. Deməli, bu funksiyanın qrafiki bu formada göstərilir. Yəni, mod y bərabər kök altı x-in funksiyası bu şəkildədir. Çünki altında sola baxaq. Y bərabər kök altında x plus 3 funksiyasının qiymətlər çoxluğunu tapın. Qiymətlər çoxluğu y-in aldığı qiymətlərdir. Yəni, qiymətlər çoxluğu nə olmalıdır? Onda y kök altı ifadədir. Kök altı ifadənin həmişə müsbət ədəd çıxdığına görə, yəni burada kökün altı 0 ola bilər və 0-dan böyükdür. Onda y də bu kökə nəzərən 0 və 0-dan böyük qiymətlər alacaq. Deməli, əgər kökün altı kvadratik funksiya olsa isə onun qaydası bir dəfə 0 çıxacaq, götürəcək. Bir də ki, 0-dan böyük ədəd, bir də ki, kökün altın n düsturu ilə ən böyük qiymətin, ən kiçik qiymət düsturunu tətbiq edərək biz onu yazacağıq. Deməli, bu funksiyanın qiymətləri çoxluğu 0-dan böyük ədədlər özü daxil olmaqla. Deməli, 8-ci suala baxalım. Y bərabərdir kök altında. Y bərabər kök altında x kvadrat çıx 9 funksiyasının təyin oblasını tapın. Təyin oblası, yəni x-in aldığı qiymətlərdir. Yəni kökün altı 0-dan böyük bərabər götürüb həll edirik. X-də böyük bərabər plus minus 3, yəni 0-a çevirən qiymət müsbət 3-dən mənfi 3-dür. Ədəd oxu çəkdiyi intervalasyonu tətbiq elədik. Mənfi və 3 və 3 aralığı bizdən böyük aralıq olduğunu, mənfi sonuçta mənfi 3-ə, 3-dən böyük ədədlər özləri daxil olmalı. 9, 10-cu sual eyni tipli suallardandır. 11-ci suala baxalım. Qrafik hansı funksiyanın qrafikidir? Qaydamızı bunları yadımıza saxlayaq. Kvadratik funksiyalar üçün ödənilən bütün xassələr y bərabər modul x funksiyası üçün ödənilir. Yəni bu modul x-in funksiyasının qrafikidir. Modul funksiyasının bu şəkildə ola bilər. Y bərabər k vurulsun x, y bərabər x vurulsun x minus m, yəni m vahid sağa, y bərabər k vurulsun x çıx m plus n, m vahid sağa, m vahid isə m vahid deməli sağa, n vahid isə yuxarı yönələcək. İndi funksiyanın qrafiki isə məsəl üçün bu y bərabər k x-in funksiyasının qrafikidir. K burada 1 verir məlumdur. X-a 0 verəndə y olacaq 0. X-a 1 verəndə y olacaq 1. Deməli y olacaq x-a mənfi 1 verəndə modulda mənfi 1 qoyanda yerinə müsbət 1 eləyəcək y olmalı. Onda funksiyanın qrafiki 1 belə gedəcək. Başlanğıc nöqtədən keçəcək 1 belə, bir də bu şəkildə olunacaq. Deməli bu y bərabər modulda x funksiyasının qrafikidir. 12-ci sualdır. Y bərabərdir modulda x çıx 1 çıx 2 funksiyasının ən kiçik tam, ən kiçik qiymətini tapın burada. Funksiyanın ən kiçik qiymətini tapmaq üçün biz qaydanı yadımıza salaq. Y bərabər k vurulsun x çıx n plus n şəklində göstərməliyik. Burada biz n-i axtarırıq. Ən kiçik qiymət burada neçə olacaq? Mənfi 2 olacaq. Və yaxud da ki, x-a 0 verib qiymətlərini yoxlaya bilərik, bir-bir yoxlaya bilərik. Görərək ki, burada ən kiçik, məsələn, bir neçə qiymət verdik ki, bu qiymətlər içərisində ən kiçik mənfi 2 qiymət almış olur. Amma ən deməli test tapılan yolu y bərabər k vurulsun x çıx m üstəgəl n qaydasını həmişə yadımızda saxlayaq. Çünki bundan tez daha tez tapmaq. Çünki buradan biz n-i tapırıq. N də burada mənfi 2-dir. Məsələn, sonra qrafiklərin hansı y bərabərdir? Modulda x plus 2 çıx 1 funksiyasının qrafikidir. Deməli, funksiyanın yadı bax, m çıx m olduğuna görə 2 vahid sola yüksələcək, 1 vahid də aşağı düşəcək, funksiyanın qaydaları yuxarı qalxacaq. 15-ci suala baxaq. Deməli, y bərabərdir kök altında 3 minus p bölü x minus 2 funksiyasının təyin oblasını tapın. P-mizin təqribi qiyməti 3,14-dir və məxrəci 0-dan fərqli götürün. X fərqlidir ki, 2-dən başqa bütün ədədlər. Yəni, bu şərt bu deməkdir. 3 minus p bölü x minus 2 aldığı qiymətlərin ilk böyük bərabər 0 götürdük. P-nin yerinə 3,14 qoyduq, yəni mənfidir. Mənfi olduğunu görsək, yəni bu mötərizəmizi, məxrəcdəki ədədimizi mənfi ilə açacaq. Yəni, mənfiyə nəzərən işarə əksinə dəşidir. Mənfi y vurulsun x minus 2 böyükdür 0. Çünki böyük bərabər götürə bilmək, çünki məxrəcdə 2 olsa ödənməz. Məxrəc 0-a çevirəndə mənası olmaz. Mənfi x, yəni mənfiyə tərəflərin böldüyü işarə əksinə dəyişdi. X minus 2 kiçikdir 0-dan, x da kiçikdir 2-dir. Deməli, cavab olacaq mənfi sonsuzluqdan 2-yə qədər. Sonra 17-ci sual y bərabərdir modulda 3x minus 15 funksiyasının ekstrem nöqtələsini tapın.
Funksiyanın ekstrem nöqtəsi dedikdə, yəni y^kx + b funksiya ekstrem dedikdə, modulun için 0-a bərabər olmuş həll edir. 0-a bərabər həll edəcək yəni. Yəni burada modulun için 0-a bərabər edəcək. 3x çıx 15 bərabərdir 0, 3x bərabər 15, x-i tapırıq 5. 19-cu sual maraqlı sualdır. Y bərabərdir kök altında 3x, üstə yazın kök altında 3x funksiyasının təyin oblastını tapın. Kökün altı nə olmalıdır? Təyin oblastı deyəndə x-in aldığı qiymətlər. Kökün altı 0-dan böyük bərabər götürür, yəni hər iki kökün həll edirik, cavabı tapırıq. Yəni x böyük bərabər 0-dan, x kiçik bərabər 0 olur. Kəsişdirsək cavabımızı 3 və 0 və 3 parçasında alacaq. 20-21-ci suallar 8-ci suala bənzər suallardır. Yəni ona görə yazmadıq. 23-cü suala baxaq. Y bərabərdir kök altında 5 minus kök altında 26 bölünsün. 2 kök 9 funksiyasının təyin oblasını tapın. Burada biz 26-dan təqribi kök alırıq. 5 tam 10.2. Məsələn, və 2x çıx 9-u 0-dan fərqlidir. X də fərqlidir 4.5. Yəni 4.5-dən fərqli qiymətlər x ala bilər. Yəni 4.5 özü ala bilməz. Deməli 5 minus çıx kök altı 26 bölü 2x çıx 14. Yəni bu işarə mənfi olacaq. Onu mənfi ilə açacağıq. Mənfi vurulsun 2x çıx 9 böyükdür 0. Hər tərəfə də mənfi 1-ə bölsə işarəmiz əksinə dəyişəcək. 2x çıx 9 kiçikdir 0-dan. X də kiçikdir 4.5. Cavabımız olacaq mənfi sonsuzluqdan 4.5-ə qədər. 24-cü sual. Y bərabərdir x kvadrat plus 2x plus 17 funksiyasının qiymətlər çoxluğunu tapın. Deməli, funksiyasının qiymətlər çoxluğunu tapanda biz bunu 2 qayda ilə yazmaq olar. Mən sadəcə bir qaydasını göstərib, digər qaydası, məsələn, burada x 0 nöqtə, mənfi b bölü 2 ayına tapmaq olar. Mənfi b bölü 2 ayını tapıldıqdan sonra kökün altından qoyub, təzdəndən kökdən çıxardırıq, qiymət həll edə bilər. Sadəcə mən bir bilir ki, y ala bilər, burada qiymət 0, 0-dan böyük ədədlər. Yəni müsbət 0-dan və 0-dan böyük ədədlər, yəni bu şərt daxilində. Bir də ki, ən böyük qiymətin düsturumuz var ki, m bərabər 4 a çıx b kvadrat bölü 4 a. Yəni bu qiymətlər çoxluğunun tapılması düsturudur. Yəni ümumi bir bu düsturunu həll eləmək olar və onu tapdıqdan sonra məsələn a 0-dan böyük olarsa, kök altı n böyükdür ədəd müsbət kök altı n-dən müsbət sonsuzluğa, a kiçikdir 0 olanda mənfi sonsuzluqdan kök altı n-ə qədər ədəd olacaq. Bu qaydalarımı yanımızda saxlayaq. M bərabər 4 A çıx B kvadrat bölü 4 A düsturundan A'mız 1-ə, B'miz 2, C'miz 17. Yerinə yazsaq 64 bölü 4 bərabər 16. Və görürük ki, burada A'mızın əmsalı 1-dir. Yəni 0-dan böyük olduğuna görə, yəni kök altı N-dən böyük ədəd olacaq. 16-nı da yerinə yazacaq. 16-dan çıxacaq 4. Deməli 4-dən böyük ədədlər. Və ədəd 9 çəkirik. Bunlar həksin kəsişdirəcək. Yəni 1 0-dan böyük ədədlərdir. Bir də ki, 4-dən böyük ədədlərdir. Deməli kəsişdirdik, cavabımız olacaq 4 dən böyük ədədlər. 26-cı sualımız isə fx bərabər kök altında mənfi x kvadrat üstəli x plus 2 funksiyasının qiymətlər çoxluğunu tapın. Deməli, burada A'mız mənfi 1-ə bərabər, B'miz 1-ə, C'miz 2-ə bərabər. Bir də məlumdur bizə, deməli, fx funksiyamız ki, yoxdur, yəni 0-dan böyük ədədlər. Yəni, kökdən heç bir zaman mənfi çıxmadığına görə biz 0 qoya bilərək kökün altına. Yəni, 0 və 0-dan böyük ədədlər. Bu məlum. Birinci, yəni, budur. Qiymətlər çoxumuz birinci 0-dan böyük ədədlərdir yanımızda. Və sonra n bərabər 4 A-sa çıx B kvadrat bölü 4 A düsturundan A'mız mənfi 1, B'miz 1, C'miz 2 qiymətləri yerinə yazaq. Buradan tapırıq 4-də 9. Deməli 4-də 9. Burada A-mızın işarəsi 0-dan kiçik olduğuna görə, deməli qiymətlər çoxumuz olacaq mənfi sonsuzluqdan kök altında n-ə qədər. Yerinə yazırıq kök altında n-imiz 4-də 9 olduğuna görə 4-də 9-dan 2-də 3 olacaq mənfi sonsuzluqdan 2-də 3-ə qədər. Ədəd 9 çəkdi. 0-dan böyük ədədlər, bir də mənfi sonsuzluqdan 2-də 3-ə qədər. Kəsişən aralığımız olacaq 0-dan 2-də 3 aralığı. 28-ci suala baxaq. Y bərabərdir 3x minus kök altı modulda x funksiyasının qrafikini göstərin. Biz qiymətlər verməklə funksiyanın qrafikini tətbiq eləmişik burada. X-a 0 verəndə y olur 0, x-a 1 verəndə y olur 2, yəni 3 vur 1 çıx 1 2, x-a 2 verəndə y olur 4, yəni funksiyaya nəzərən. Əsar bu şəkildə göstərmişəm, amma funksiyanın qrafiklərini quraq. X-a 0 verəndə 0, x-a 1 verəndə y qalıb 2, x-a 1 verəndə y qaldı 2. Sonra x-a 2 verəndə y alır 4, mənfi qiymətlərini yoxlayaq. X-a mənfi 1 verəndə, sürüşür sol tərəfə, mənfi 1 verəndə y olur mənfi 4, düşdü aşağı. X-a mənfi 2 verəndə y olur mənfi 8. Və buradan keçir qrafikimiz, bir də buradan keçir, yəni xətləri birləşdirir. Cavabımız D variantı olur. Qrafiki M mənfi 2, 5 nöqtəsindən keçən y bərabər x kvadrat üstəl mx plus 17 funksiyasının qiymətlər çoxluğunu tapın. Yəni x mənfi 2 olanda y qalır 5. Apara funksiyamız yerində qoyaq. M-i təyin eləyə burdan. 5 bərabərdir
kök altında mənfi 2-nin kvadratını x 2 qoyun, mənfi 2 qoyanda kvadrat çıxılsın, m vurulsun 2 üst deyil 17 və buradan sadələşdirmə apardıq, m-i tapırıq 2. M-in 2 qiymətin. M-in 2 qiyməti apar funksiyamızı yerinə yazaq. Y bərabərdir. X kvadrat üstə yəli 2 qız plus 17 şəkilində düşdü. Deməli, yəni Y 0-dan böyük olmaq şərti məlumdur. Yəni 0-dan böyük ədədlər. Yəni bunun qiymətləri çoxu 1-0-dan böyük ədədlərdir. Bir də M bərabər 4A-sı çıx B kvadrat 4A düsturundan təyin edək. Digər N-in aldığı qiymətlər 0 və 0-dan böyük qiymətlər. Deməli, 68 çıx 4 böl 4, 16, yəni A-nın 1-dir, B-nin 2-dir, C-nin 17 qiymətini qoydu, 16 tapdıq. Əgər A əmsalımız görür ki, 0-dan böyükdürsə, modul kök altında N böyükdür ədədlər. Yəni 0-dan kök altı N-i nən müsbəyə ədədlər, yəni. Və 16-nı da qoyduq. N-in yerinə 16 qoyanda eləcə 16, 16-dan böyük ədədlər. Deməli 16-dan çıxır 4. 4-dən böyük ədəd, yəni özü daxil olmaq 4, 4-dən böyük ədədlər və ədəd oxunda çəkək kəsişdirək. 0-dan böyük ədəd, bir də 4-dən böyük ədəd. Cavabımız olacaq 4-dən böyük ədədlər özü daxil olmaqla. 4-dən müsbət sonuç olur, yəni. 32-ci sualımız da maraqlı sualdır. Y bərabərdir. Kök altında x kvadrat üstə yəni 4a çıx a kvadrat üstə yəni 12 funksiyasının təyin oblastının mənfi sonsuzluqdan müsbət sonsuzluq olması üçün a-nın mümkün tam qiymətlərinin cəmini tapın. Deməli, burada işarə eləmişəm 4a çıx a kvadrat üstə yəni 12 sıfırdan böyük bərabər olmalıdır. Deməli, sıfır özü ola bilər və sıfırdan böyük ədədlər olandıqda funksiyamız, deməli, mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər qiymətlər alır. Yəni, bu şərt yadımızı saxlayaq. Və buradan mənfini çıxartdım. A kvadrat çıx 4A çıx 12 böyük bərabər sıfırdan. Hər tərəfə mənfiyə bölüldü. İşarə əksinə dəyişdi. A kvadratı çıxılsın 4A, çıxılsın 12 kiçik bərabərdir sıfırdan. Deməli, A1-2 bərabər 4 plus minus 8 bölü 2. A1-imiz 6 olur, A2-imiz olur mənfi 2. Ədəd oxu çəkdik, qiymətləri yazdıq. Oldu mənfi 2, 6, müsbət, mənfi, müsbət. Bizdə mənfi aralığı olduğuna görə mənfi 2, 6. Mənfi 2, 6 arasında alan qiymətlərimiz olacaq. Mənfi 2, 0, 1, 2, 3, 4, 5, 6 və bunların cəmini soruşur bizdən. Cəmi də burada 18-dir. Yəni A-nın aldığı qiymətlər mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4, 5, 6-dır və onların cəmi də 18 etmiş olur. 34-cü sual. Y bərabərdir kök altında 7 qız çıx x kvadrat çıx 10 funksiyasının təyin oblastı götürülmüş x-lar üçün, təyin oblastından götürülmüş x-lar üçün modulda x çıx 5 üstəyəli 2 x üstəyəli 2 tam 10'da 1 çıx modulda x çıx 2 ifadəsinin qiymətini tapın. Həllinə baxaq. Təyin oblastını tapaq. Təyin oblastı yəni x-in aldığı qiymətlərdir. Kökün altını 0-dan böyük bərabər həll etdik. Yəni köklərin tapırıq. Biri 5-dir, biri də 2-dir və burada mənfini çıxartmışdım, işarəmiz əksinə dəyişdi. Ədəd oxu çəkdi, intervallar üçün tətbiq elədik. Oldu müsbət, mənfi, müsbət. Yəni bizdən 2-5 aralığı oldu. 2-5 aralığında aldığı qiymətlərimizdə x-in 2, 3, 4, 5-dir. 2, 3, 4, 5-dir. Və burada bu qiymətlər bizim nə üçün lazımdır? Bu modulu deməli, açmağı bizdə köməkli göstərəcək. Və yaxud da ki, bu ədədləri bu modullar yerinə yazsaq, hamısında demək olacaq, bərabər qiymətlər alacaq. Yəni, burada modul, yəni x-in yerinə 2 qoysaq, olacaq mənfi. 2 qoysaq müsbət, 2 qoysaq yenə də, yəni 0 oldu, nə müsbət, nə mənfi. Yəni, müsbət mi açacaq belə deyək. 3 qoysaq, məsələn, mənfi olacaq, müsbət olacaq, yenə müsbət. Deməli, bu modulumuz mənfi ilə açacaq, yerdəki qalan modulları müsbət ilə açacaq. Açaq mənfi x, üstəgəl 5, üstəgəl 2, x, üstəgəl 2, tam 10-da 5. 2 tam 10'da 1, çıx x, üstə gəlir 2, hesablası 9 tam 10'da 1 və yaxud da bu cür başa düşməsək də yerinə qiymətləri aparaq burada yerinə qoyacaq və bu 2, 3, 4, 5 qiymətlərində mi burada x-in yerinə qaçsaq qiymətlərdə hamısında cavab 9 tam 10'da 1 olacaq. Deməli, ifadəsinin qiyməti nəyə bərabər olacaq? 9 tam 10'da 1-ə bərabər olacaq. 36-cı sual baxaq. Y bərabərdir. Kök altında x kvadrat çıx x plus 15 funksiyasının qiymətlər çoxluğuna daxil olan ən kiçik tam ədədi tapın. A1-imiz 1-ə bərabər, B-imiz mənfi 1-ə, C-imiz 15-dir. Funksiyanın bir qiymətlər çoxluğu 0-dan böyük ədədlərdir, bizə məlumdur. Və n bərabər 4-a çıx b kvadrat 4a-dan biz deməli qiyməti tapaq, 59 bölü 4 olur. Buradan da deməli, A-mı 0-dan böyük olduğuna görə kök altı N-dən müsbət böyük ədədlər belə desək, müsbət ədədlər, böyük müsbət ədədlər. Deməli, kök altı 59-dan 7-dən 10-da 2 çıxır, 4-dən də çıxır 2 yerinə qoysa, kök altı N-in yerinə qoysa, 7-dən 10-da 2 böl 2, bu deyil 3-dən 10-da 6-dan böyük ədədlər.
3.6-dan böyük ədəddir. Yəni bunun ən kiçik qiyməti, yəni bunun ədəd şey qiyməti 3.6-dan böyük ədəddir və ədəd oxu çəkək qeyd edək 0-dan böyük ədəd və 3.6-dan da böyük ədədlər. Bizdən soruşur ki, ən böyük qiymətin, ən kiçik qiymətin tam qiyməti neçə olar? 3.6-dan böyük ən kiçik qiymət olar 4 qiymət olar. Cavab 4 olar. 37-ci sual da bu tipli sualdandır. 38-ci sual ətraflı yazılı cavab tələb olunan tapşırıqlardandır. Diqqətli ola. Euler-Venn diaqramında y bərabərdir x kvadrat dəyər px plus q bərabərə və y bərabərdir modulda x çıx m üstə gəl n funksiyalarının sıfırları verilmişdir. Q vur m hasilini tapın. Euler-Venn diaqramında verib bu deməli bu y bərabər x kvadrat dəyər px plus q bir də y bərabər x çıx m üstə gəl n. Burada 4, 2, mənfi 5 x-in qiymətləridir. Buradakı 2 hər ikisinə aiddir. 4 yalnız buna aiddir. Mənfi 5 isə bunun x-inə aiddir. Yazaq x1, x4 və x2 qiymətində aparaq funksiyanın yerinə yazaq. 4-ün kvadratı üstə gəl 4 vurur p üstə gəl q bərabər 0. Yəni bu deyir ki, bu qiymətlər də 0-a bərabərdir. Onu nəzərən 0-a bərabərlik. Və 2 qiymətini yazırıq. 2-nin kvadratı üstə gəl 2p üstə gəl q bərabərdir 0-a. Buradan alınır. Yəni 16 üstə gəl 4 pi üstə gəl 2 bərabərdir 0-a. 4 üstə gəl 2p üstə gəl q də bərabər 0-a. Buradan da sadələşdirmə aparıb 4p üstə gəl q bərabərdir mənfi 16-ya. 2p üstə gəl q də bərabərdir mənfi 4-ə. Bizə q lazımdır. Yəni q vur m hasilini q lazımdır. Buradan birincini 1-ə vuraq, ikinci mənfi 2-ə vuraq, q-ni tapaq. Bizə p lazımdır. Sadə q-yu tapaq. Buradan alınır 4p üstə gəl q bərabər mənfi 16-ya. Mənfi 4p çıx 2 q bərabərdir 8. Tərəf-tərəfə topladıq. Q üstə mənfi 2 gəlinə mənfi 2 bərabərdir mənfi 8-ə. Q-müz olur buradan 8. Q məlum tapdıq. Sonra aparaq y bərabərlik x çıx m üstə gəl n funksiyasında. X-in yerinə 2 qoyaq, bir də mənfi 5 qoyaq. X-in yerinə 2 qoyduq, 2 çıx m. Üstə gəl n bərabər 0-a, mənfi 5 çıx m, üstə gəl n bərabərdir 0-a. Buradan n-i əvəz edək, n də bərabərdir, mənfi 2 çıx m. Yəni, əvəz edikdə funksiyamız bu şəkildə düşəcək, yəni yatıb yerini yazsaq və yaxud da ki, mənfi 1-i vurub tərəf-tərəfə toplasaq, n-lər bizdən islah olub gedəcək. Yəni, bizə n lazımdır, bizə m-i tapmaq lazımdır. Buradan da mənfi 5 çıx m çıxılsın, modulda 2 çıx m bərabərdir 0-a. Bir dəfə modul ifadələri yadımıza salaq, bu qaydan yadımıza salaq. Əgər 2 modul ifadə olduqda bir dəfə özü olduğu kimi açırıq, yəni bir dəfə müsbətini açırıq olduğu kimi açılır və bir dəfə də, ikinci dəfə isə, yəni açdıqda isə birinin bir modulu açmaq, yəni kifayətdir. Yəni bir dənə bunlardan, yəni hər mənfi 5 çıx m və yaxud da 2 çıx m1-in açmaq bizim üçün kifayətdir. Birinci modulu həll etdik, yəni özü kimi açdıqda boş çoxluq verəcək. Yolunu göstərmişəm. İkinci modulda sadələşdirmə aparaq. Mənfi vurulsun 2 çıx m bərabərdir mənfi 5 çıxılsın m modulda. Mənfi hər tərəf mənfiyə böldük. Yəni o da 2 çıx m bərabərdir mənfi 5 çıx m. Yəni bu ifadəni nəzərən yazdığa burada. Yəni bu nəzərən bərabərləşdirdik. Modulumuz oldu bu şəkildə. Birin olduğu kimi saxla, digərin mənfini açaq. Yəni birin saxlı olduğu kimi saxlamaq, yəni özü kimi açacaq, bir digərini açmaq, mənfini açmaq kifayətdir. Yəni modul ifadələrdə qaydası budur. 2 modul ifadə olduqda. Olduğu kimi açdıqda 2 çıx m bərabərdir mənfi bu mənfi, bu mənfi olur. 5 üstə gəl m olacaq. Mənfi 2m bərabər 5 çıxılsın 2-ə. Mənfi 2m bərabər 3-ə. M də bərabərdir. Mənfi 1.5-ə. M-imizin qiyməti mənfi 1.5. Deməli, Q-imizin qiyməti 8. 8 də vuracaq mənfi 1.5-ə. Cavabımız 12 olacaq. Bununla da funksiyalar və qrafiklər mövzusunun 3-cü mövzusunun sonuna çatdıq. Kanalıma abunə olmağı unutmayın. Növbəti test çalışmalarda görüşmək ümidi ilə. Sağ olun.